Qubalı fermerlər hər il gilas bağlarından yaxşı gəlir götürürlər, amma bu iki vəziyyət onların xeyrinə deyil. Ötən ay ağacların çiçək açdığı dövrdə yağış yağması bağların məhsuldarlığına mənfi təsir edib. Ağaclarda meyvə azdır. Keçən il maşallah yaxşıdır, bu il zəif oldu. Dərmanlar da veririk, gilasın olmamağını şəhər əlaqədərdir, ya neyin əlaqədərsə qiymətlər oynayır. Məsələn, keçən il satılan gilas, məsələn, 2 manata verilən gilas, bu il 3-3.5-a verilib 4-ə. Ağ gilas sortları bir qayda olaraq qırmızı gilasdan daha məhsuldardır. Hətta hava şəraiti əlverişli keçməyəndə də bol məhsul verir. Amma bu il ağ gilas da azdır. Bu vəziyyətdə isə ümid qalıb qiymətlərin qalxmasına. Düzdür, bu il zəifdir ağaclarımız. Hələ bu qara gilasa, bu mayafka deyirlər. O da zəif idi. İndi bu ağ gilaslardı, qardaş. Satanını satırıq, özümüz bişirmək. Aslında o bişirmək adı da ağ gilas. Keçəni 1 manatdan yuxarı satmamış o. Bu il deyirlər 2 manatdan yığırlar. İndi bəlkə indi deyəndə, tam deyəndə 3 manat olar. O vaxt yəni qiymət sərf eləyər. Meyvə az olduğundan fermerlər gəlirdən daha çox çəkdikləri xərci çıxarmağı düşünürlər. Çünki gilas ixrac yönümlü və valyuta gətirən meyvə olsa da, bağlara qulluq, xeyri və s. tələb edir. İqtisadi baxımdan səmərəli hesab olunsa da, gilas bağının ərsəyə gəlməsi uzun vaxt tələb edir. 6-7 ilə məhsula düşən gilas bağının 1 hektarı üçün təxminən 20 min manata yaxın vəsait tələb olunur. Bu ilki vəziyyətdən nəticə çıxaran fermerlər daha çox intensiv gilas bağları salmağa çalışacaqlar. Çünki belə bağlar daha məhsuldar olur və hətta əlverişsiz hava şəraitində belə kifayət qədər meyvə verir. Elnur Teymurov, Elçin Qurbanov, Samir Oruc, AzTV Xəbər.